الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وأصحابه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد تمارين قرداشتر biz Şeyhülislam İbn Teymiyye rahimehullah'ın Vasiyyat-ı Suğra kitabını şerhini keçirik Allah'ın izniyle, müvaffakiyetiyle. Şeyh Süleyman Er-Ruhayli hafızahullah'ın şerhiyle. Ve geldik bir bölme ki Şeyhülislam buyurur ki günahları bazı emeller günahları silir. Ve bunlardan dördünü zikredi. Demeli Şeyhülislam İbn Teymiyye rahimehullah buyurur ki günahların silinməsinə səbəbdir. Birinci, tövbə. İkinci, istiğfar. Üçüncü, salih əməl. Dördüncü də insanın başına gələn bir bəla. Biz tövbə ilə istiğfarı götürdük. İndi qalır salih əməl. Yəni, salih əməllər də günahların silinməsinə səbəbdir. Deməli, Şeyxülislam İbn Teymiyyə rahimehullah buyurur ki, həmən günahların əsərlərini silən əməllərdən biri də salih əməllərdir. Salih əməllərdir, hansı ki onlar da yəni günahlar üçün kəffarə olur. Şeyx Süleyman buyurur ki, Hafizəhullah və bu da Peyğəmbər sallallahu əleyhi və səlləm bu sözünə uyğundur. Və ətbə seyyətəl həsənətə təmxuhə. Günahdan sonra, pis əməldən sonra yaxşı əməl gətirin ki, onu silsin. Və salih əməllər də məhz bu babdandır. Yəni, salih əməllər, qardaşlar, silən olaraq adlanır. Yəni, bəzi alimlər salih əməlləri günahları silən olaraq adlanır. Yəni, günahların izlərini silir. Şeyxülislam buyurur ki, rahimahullah, həmən bu salih əməllərdən bəziləri daha öncədən təqdir olunmuş kəffarələrdir. Daha öncədən təyin olunmuş kəffarələr. Məsəl üçün, Ramazanda cima edən biri üçün Ramazanın gündüzündə cima edən yoldaşına, yəni yaxınlıq edən birinin günahının təmizlənməsi üçün kəffarə var. Və həmçinin kəffarələrdən, məsəl üçün zihar edənlərin kəffarəsi var. Bu da nədir? İnsanın öz həyat yoldaşını öz anasına və ya hər hansı bir məhrəminə bənzədərək özünə haram etməsi. Bunun üçün də nə var? Kəffarə var. Və həmçinin, məsəl üçün, həc mövsümündə, həcdə hər hansı bir həc qadağalarını edənlər üçün kəffarələr var. Və yaxud da ki, həccin bəzi vaciblərini tərk edənlər üçün kəffarələr var. Və yaxud da ki, həcdə ov edənlər üçün. Həcdə ov etmək yəni ki, qadağalardandır və əgər kimsə bu ovu edərsə, bunun üçün nə var? Kəffarələr var. Yəni, həmən bunlar nədir? Qardaşlar, daha öncədən təqdir olunmuş kəffarələrdir ki, hansı ki, müəyyən bir səbəblərə bağlıdır bu kəffarələr. Yəni, əgər həmən o səbəb yoxdursa, bu kəffarə də yoxdur. Səbəb də nədir? Həmən o qadağanın edilməsi. Əgər insan, məsəl üçün, məsələn, Ramazanın gündüzündə cima etməyibsə, onun üçün bu kəffarə də yoxdur. Amma yox, edərsə, nə olur? Artıq bu kəffarə qüvvəyə minir, ortaya çıxır. Ki, hətta onun o etdiyi xətanı yusun aparsın. Hansı ki, o günah işləmiş olur və onun yəni, günahının izini həmən o kəffarə nə edir? Silib aparır. Bəzi alimlər deyiblər ki, həmən bu kəffarələr günahı tamamilə silib aparır. Tamamilə silib aparır. Bəziləri isə deyiblər ki, günahları silir, amma bununla yanaşı insan tövbə də etməlidir. Bununla yanaşı tövbə də etməlidir. Həmin günahın yəni əsərlərini, izlərini silir və əlavə olaraq da yenə də tövbə etməlidir deyirlər. Və deyir, elm əhlinin sözlərindən doğru olan bu haqda odur ki, yəni kəffarələr öz-özlüyündə əməl ortaya çıxmamışdan qabaq, həmən o qadağan olunan əməl ortaya çıxmamışdan qabaq insanları çəkindirən bir işdir. Yəni sən bilirsən ki, artıq məsəl üçün Ramazanın gündüzündə
eğer insan yaxınlıq eləsə 60 gün dalbadal oruç tutmalıdır. Əlavə olaraq da bir gündə qəzasını tutmalıdır. Yəni bunu qabaqcadan biləndə insan nə edir? Həmən o feili görməkdən nə edir? Çəkinir. Daha sonra isə həmən bu kəffarələr deyir. Yəni feildən öncə çəkindirən bir işdir, insanları çəkindirir, qorxudur. Feildən sonra isə təmizləyir, xətaları düzəldir. Həmən bu kəffarələr. Yəni baş vermiş həmən boşluğu, baş vermiş həmən xətanı təmizləyir. Necə ki deyir elə Ramazanda cima edən biri kimi. Yəni bu Ramazanda, yəni ki insanın Ramazanın gündüzlərində yoldaşınla yaxınlıq eləməsi böyük pis əməllərdən, böyük günahlardandır. Və bununla, buna görə də onun üzərinə müəyyən bir kəffara düşür. Ya o qul azad eləməlidir. Əgər bunu bacarmasa 60 gün oruç tutmalıdır dalbadal, ara vermədən. Bunu da tapbasa 60 miskini yedizdirməlidir. Bir sağ 2 nəfərə. Bir sağ 2 nəfərə. Bir sağ, yəni sağ da ölçüdür. Hardasa 3-4 kiloqram təqribən. 3-4 kiloqram tutur. 4 ovuç, yəni bir normal ovuçlu insanın, normal əlli insanın əlləri ilə 4 ovuç miqdarındadır bir sağ. Ya yəni ki, həmən Ramazanda cima edən, məsələn, kəffarəsi nədir? Ya qul azad eləməlidir, bunu edə bilmirsə, ya 60 gün dalbada oruç tutmalıdır, bunu da edə bilmirsə, 60 kasıbı doyuzdurmalıdır. 30 sağ eləyir, yəni 60 kasıbın da, belə deyək, 60 yəni miskini doyuzdurmaq üçün də 30 sağ lazımdır. Yəni elə bil ki, bir sağ 2 nəfərə bəs eləyir. Yəni əgər bunu, bu kəffaranı yerinə yetirərsə, həmən onun etdiyi günah nə edir? Təmizlənir Allahın izniylə. Alimlər gözəl bir qayda gətiriblər. Deyirlər ki, insanın deyir təbii, insanda olan o təbii əngəlləmə hissi nə qədər zəifləyərsə, şəriətin çəkindirməsi o qədər güclənir. Və feili işləmək üçün səbəblər nə qədər güclənirsə, kəffarə də bir o qədər güclənir. Yəni, nə qədər ki, həmən feili etməyə səbəblər çoxdur, səni cəlb eləyir, kəffarə də bir o qədər güclü, ağır olur ki, sən ondan çəkinə biləsən hətta. Məsəl üçün deyir, insan oruç tutarkən məlumdur ki, deyir, bu cima eləyə bilməz. Yəni, bu qadağandır buna. Amma baxmayaraq ki, oruç tutanda insanı nəfsi zəifləyir, bununla yanaşı onun cima eləmə istəyi artır. Şeytan elə bil ki, bir növ nə edir? Burada işləyir. Deyir ki, məsəl üçün sən deyir, görərsən ki, qadın kişinin yanında bütün Ramazan gecə, məsələn, Ramazanın gecə boyu qadın kişinin yanındadır. Amma baxırsan ki, ona yaxınlaşmır gecə boyu. Amma o vaxt ki, artıq o oruca başlayır, şeytan gəlir, ona deyir, vəsvəsə verir və insan yaxınlıq edir öz zövcəsi ilə. Düşür bu şeyə. Deyir, mənim şeyx öz başına gələn bir işi danışır. Deyir ki, mənə deyir, verilən ən qəribə suallardan biri, ən maraqlı suallardan biri deyir, mənə verilən suallardan ən maraqlısı odur ki, bir dənə deyir, 70 yaşlı bir kişi gəldi, deyir, məndən soruşdu ki, 70 yaşı var kişinin. Deyir, mənə deyir ki, ey şeyx, deyir, vallahi deyir, mən deyir, 10 ildir ki, deyir, yoldaşıma yaxınlaşmadım. 10 ildir, qoca kişidir, 70 yaşı var. Hə, bu Ramazanda deyir, mən deyir, orucu idim, Ramazanın gündüzündə yoldaşıma yaxınlaşmışam. Təsəvvür edin. Bu da deyir, şeyx deyir ki, bu deyir iblisin hərisliyinə görədir. İblis hərislik edir ki, insanları yəni günaha salsın. İnsanları Ramazanda məsəl üçün həmən bu qadağaya salsın. Baxmayaraq ki, o zəifdir. Baxmayaraq ki, yəni zəif haldadır, amma yenə də ona deyəsən çağıran səbəblər nə deyir? Güclənir. Yəni burdan biz nə başa düşürük? Yəni şəriət
müəyyən bir qadağalar qoyur və o qadağaların şiddəti, məsələn onun belə deyək, günahının şiddəti və ya kəffarənin şiddəti sənin həmən o günaha düşmə ehtimalının şiddətinə uyğun olur. Məsələn Ramazanda görsən, Ramazanda o cimaya düşmək gönüzdə yəni ehtimal çoxdur yəni. Çünki nəfs buna tələb edir, şeytan bunu tətikləyir, düzdür? Ona görə də kəffarəsi ağırdır. Ki hətta insanlar o günahı etməkdən çəkinsinlər. Aydın oldu? Nəyə görə yəni? Çünki gününüz görsən mi, adam 70 yaşı var, 10 ildir deyir, mən yaxınlaşmıram, amma Ramazanın gününüzündə gəlib yaxınlaşıb. Ona görə də bu kəffarələr nə qədər ki insanın nəfsi zəifləyir, insan həmən o səbəblərin qarşısında zəif qalır, kəffarə də bir o qədər güclü olur ki, hətta o kəffarədən çəkinərək onu etməsin. Yəni ona görə deyir ki, feildən qabaq, həmən o kəffarədən nədir, feili etməmişdən qabaq zəcirdir, yəni çəkindirir. Səni həmən o etməkdən o feili çəkindirir. Sənin gözünün qabağına qul azad eləmək gəlir. 60 gün dalbadal oruç tutmaq gəlir. Yəni bunun şiddəti, çətinliyi səni həmən o feili etməkdən nə edir? Çəkindirir. Yox, əgər yenə də bir şey baş verərsə, olarsa, sonra nə olur? Həmən o kəffarənin işi nədir, təsiri nədir? Feil baş verəndən sonra həmən o feilin təsirini, izini silir aparır. Və həmçinin müzahirdə belədir, yəni zihar edən bir kişinin də yenə də hökmü eynidir. Bir kişi məsəl üçün deyir ki, yoldaşdan ya ona yaxınlaşmamaq üçün, onu özündən uzaqlaşdırmaq üçün sən mənə deyir anam kimisən, sən mənə bacın kimisən, vəssalam, sən məndən uzaqlaş. Yoldaşını beləcə nə edir, özündən uzaqlaşdırır. Bunun da bu günah, bu da böyük günahdır. Bunun da yəni belə deyək, kəffarəsi nədir? Ya bir qul azad eləmək, eyni Ramazanda yaxınlıq etmək kimidir. Ya bir qul azad eləməlidir, bunu tapmasa 60 gün dalbadal oruç tutmalıdır. Bunu da tapmasa 60 miskini yedizdirməlidir. Və həmçinin həccin bəzi qadağalarını edən. Həccin bəzi qadağalarını edən. Deyir burada şeyx deyir ki, Şeyxülislam, yəni həccin qadağaları deyərək ümumən demir. Həccin bəzi qadağalarını edənlərə həmən bu kəffarələrdən var. Hansı ki o şeylərdə İhramda olduğu zaman, həcdə olduğu zaman o şeylərdən o çəkinməlidir. Və onların bəzilərində nə var? Həmən bu cür, yəni, kəffarələr var. Deyir, çünki şeyx burada bəzi deməsindəki hikmət odur ki, çünki hamısında yoxdur. Elə qadağalar var ki, onda fidyə eləmirsən, yəni qarşısında fidyə yoxdur. Məsəl üçün, nikah kimi deyir. Nikahda, əgər məsəl üçün nikah eləyərsə, artıq bunun qabağında bir məhzuratdır. Yəni, həcdə nikah eləmək olmaz, nikah bağlamaq. Amma eləyərsə, insan nə deyir buna? Müəyyən bir kəffarə fidə yoxdur. İnsan tövbə eləyir bu günahına görə. Ona görə də şeyx burada bəzi həccin qadağaları deyərək keçirdi. Və həmçinin, məsələn, əgər insanın başında ona əziyyət verən bir şey varsa, başını daha... Yəni, hələ həcci tamamlamamışdan da başını qırxa bilər və saçından götürə bilər. Bu da seçim qarşısında olur bu cür insan. Ya, məsəl üçün, bir dənə qoyun kəsir bunun qarşılığında və yaxud da ki, məsəl üçün, 6 dənə miskini doydurur, 6 miskini və yaxud da ki, 3 gün oruç tutur. 3 gün oruç tutur. Burada isə nə var? Yəni, görsən, fidyə var. Yəni, həmən o həccin bəzi məhsuratları, həccin bəzi qadağaları deyəndə bu cür əməllərini yoxdur. Məsəl üçün, insan saçını qırxır. Məsəl üçün, başında hər hansı bir problem olur və s. Saçını qırxır vaxtından tez. Neynə məlidir? Ya bir dənə qoyun kəsməlidir bunun əvəzinə, ya 6 kasıbı doyuzdurmalıdır və yaxud da 3 gün oruç tutmalıdır. Amma məsələn, nikaha gəldikdə, nədir? Nikah üçün nədir? Belə bir fidyə yoxdur. Belə bir fidyə yoxdur. Ona görə də şeyx bəzi deyir, bəzi həccin qadağalarını. Və yaxud da ki, həccin bəzi vacibatlarını tərk edən. Həccin bəzi vacibatlarını tərk edənə nə var? Yenə də qan düşür. Yəni, bir heyvan kəsməlidir. Həmən o tərk etdiyi vacibin əsərini, izini silib aparır. Və ondan sonra onun nə olur? Həcci tam olur. Və həmçinin həc mövsümündə ov edən də nədir? Bunun üçün də kəffarə var. Kəffarəsi də nədir? Həmən o
ovladığı heyvanın növünə uyğun kəffarə çıxardır. O zaman deyir, əgər deyir, biz soruşulsaq ki, daha öncədən təqdir olunmuş kəffarələr hansılardır? Biz deyirik ki, deyir, müəyyən səbəblərə bağlı olan kəffarələr. Yəni, daha öncədən şəriətimizdə bunlar bəllidir. Məsəl üçün, sadalanan əməllər kimi. Və bunlar da mövcud, bəllidir. Daha öncədən şəriətimizdə bu şeylər, həmən bu, belə deyək, bu kəffarələrin səbəbi bəllidir. Yəni, o səbəbləri etməsən, bu kəffarə sənə düşmür. Yox, nə vaxt ki, o səbəbləri gətirərsənsə, qeyd olunan kimi, həccin məsəl üçün bəzi qadağaları və ya əmr olunmuş şeyləri tərk etmək və yaxud da ki, Ramazanda yaxınlıq etmək və yaxud da ki, zövcəsinə zihar etmək və s. Yəni, bu cür əməllər nədir? Əgər ortaya çıxarsa, bunlar üçün daha öncədən təqdir olunmuş kəffarələr var. Və şeyx də buyurur ki, Şeyxülislam İbn Teymiyyə rahimehullah və bunlar da deyir, 4 cinsdir. Ya bir qurban, yəni bir heyvan kəsmək, və yaxud da ki, qul azad etmək və sədəqə və ya oruc. Yəni, bu kəffarələrin, deməli, biz dedik ki, kəffarələr var. Daha öncədən təqdir olunmuş kəffarələr, düzdürmü? Şeyxülislam deyir ki, bunlar 4 növdür. 4 növ kəffarə var. Kəffarələrin növləridir bunlar. Və burada deyir, şeyx deyir, bir dənə məsələ gətir. Deyir ki, həmən bu sədəqə deyəndə, bura deyir, zəkat deyir, daxildir mi? Cavab deyir, odur ki, yox. Deyir, bəzi deyir, həmən bu kitabın bəzi şərhçiləri burada deyiblər ki, sədəqəyə, həmən bu sədəqə deyəndə ümumən zəkat da ora daxil olduğu üçün deyiblər, zəkat da buraya daxildir. Amma deyir, doğru olan odur ki, burada zəkat buraya daxil deyil. Və yaxud da oruç deyəndə, buradakı oruç deyir sonunda, vacib olan oruçlar buraya daxil deyil. Buradakı sədəqə, buradakı oruç xüsusi kəffarələrdir. Nafilə deyir, sədəqə burada deyir, daxildir. Burada deyir, sədəqədən deyir, məqsəd odur ki, şəriyyətin səni müəyyən feilləri etdikdən sonra səni vacib etdiyi sədəqədir. O da hansıdır? Məsələn, 6 miskini doydurmaq. 6 miskini doydurmaq, məsələn, kim üçün idi? Bayaqlarım keçdi. Həcdə başını qırxan üçün 6 miskini doydurmaq və yaxud da ki, 60 miskini doydurmaq. Bu kimə aid idi? Ramazanda cimani. Görsən, konkret hər hansı bir müəyyən səbəbə bağlı kəffarələrdir bunlar. Yəni, sədəqə deyəndə bunlar nəzərə tutulur. Yəni, ümumi digər sədəqələr yox. Məsələn, zəkat buraya daxil deyil. Burada şəriyyətin səni vacib etdiyi, sənin müəyyən bir feili etdiyinə görə sənin, belə deyək, mükəlləf etdiyi sədəqələrdir. Və həmçinin oruç da deyir elədir. Burada deyir, gördün, dördüncü nə gəldi? Oruç. Bu oruç deyir, vacib oruç deyil, məsələn, Ramazan orucu kimi. Ramazan orucu buraya daxil deyil. Birinci, dördüncü günlərin orucu buraya daxil deyil. Və yaxud da, məsəl üçün, digər nafilə oruçlar buraya daxil deyil. Buraya hansı oruçlar daxildir? Müəyyən feilin qarşılığında, müəyyən bir qadağanın edərsənsə, onun qarşılığında şəriyyətin səni mükəlləf etdiyi kəffarə oruçlardır. Məsələn, deyir, 2 ay dalbadal oruç tutmaq. Ramazanda cima deyən üçün nə var? 2 ay dalbadal oruç tutmaq. Bu, buraya nafilə oruç daxil deyil. Və ya Ramazanın vacib orucu buraya daxildir. Bu, konkret müəyyən feillərə bağlı oruçlardır. Ona görə, deməli, burada nə başa düşürük, qardaşlar? Deməli, zəbh deyəndə, konkret, məsəl üçün, burada fidyədir, məsəl üçün, kəsirsən, kəffarədir, qoyun. İtq deyəndə, yəni, qul azad etmək, sədəqə və sıyam da deyəndə, bizim hər zamanki başa düşdüyümüz nafilə sədəqə və ya vacib zəkat və ya vacib oruc və ya vacib və ya nafilə oruc bura daxil deyil. Sədəqə deyəndə kasıbları doyuzdurmaq, müəyyən sayda kasıbları ya 6, ya 60 və oruc da deyəndə konkret, məsələn, şəriətdə gələn həmən o feillərə oruc. Yəni, qadağan olmuş feillərə uyğun kəffarə, məsələn, 6 gün oruc, 3 gün oruc və ya, məsələn, 2 ay dalbadal oruc, bunlar daxildir. Və həmçinin, deyir, şeyx buyurur ki, yəni, günahları silən bu kəffarələrdən bəziləri də mütləqdir. Burada müəyyən idi, yəni, müəyyən feillərə bağlı kəffarələr qeyd olundu bunlar. Deyir ki,
Birisi də bir növdə var, nədir? Mütləq kəffarələr. Ümumi olaraq. Bu da nədir? Necə gedir? Hüzeyfə radiyallahu anhu, Ömər radiyallahu anhu deyir ki, fitnətur raculu fi əhlihi və malihi və vələdihi. Tükəffiruha salə və siyam və sadaqa və əmru bil məruf və nəhyi anil münkər. Deyir, kişinin fitnəsi bu şeylərdədir. Kişinin fitnəsi deyir, onun ailəsində, malında və övladındadır. Bunu da deyir namaz, oruç, sədəqə, yaxşılığı əmr edib pislikdən çəkindirmək bunun deyir kəffarəsidir. Ümumidir gəlir, gördün mü? Ümumi olaraq ailəsində, sonra gəlir ki, malında və sonra xüsusi olaraq övladında. Ailə onsuz da övlad da ora daxil, amma daha sonra övladını xüsusi olaraq gətirir. İndi şeyx gətirəcək ki, niyə görə bu övlada insan nəyindən sonra o fitnəyə düşür övlad baxımından. Bu deyir ki, Şeyx Süleyman Ruhayli Hafizullah deyir ki, mütləq kəffarələr, burada deyir, yəni ki, məqsəd deyir, mütləq kəffarə deyəndə, yəni ümumən, burada deyir, salih əməlin cinsi olaraq nəzərdə tutulur. Yəni ümumən salih əməllərin cinsi buraya daxildir. Çünki deyir, salih əməllər nədir? Pislikləri silir və ona görə də el-mumahhisat adlanır deyir, yəni onlar silənlər, yəni günahları silənlər. Necə ki deyir İbn Abbas radiyallahu anhuman deyir hədisində gəlir ki, uca olan o mərtəbədə olan mələklərin deyir bir-biri ilə mübahisə etməsi, o deyir əzəmətli hədisdir. Orada hədisdə nə keçir? Hədisdə keçir ki, fimə yaxtəsimul el-mələul ə'lə. Yəni deyir həmən o mələklər kimin haqqında deyir mübahisə eləyirlər? Qalə fil kəffarat deyir kəffarat haqqında, kəffarələr haqqında. Vəl kəffarat, o kəffarat da nədir? Yəni həmən günahları silib aparanlar. Əl-muqsu fil məsəcidi bədə salavat. Namazlardan sonra məscidlərdə oturmaq və günahları silən kəffarələrdən. Namaz bitib, amma sən namazdan çıxmırsan, oturursan, yəni məsciddən çıxmırsan, oturursan. وَالْمَشْيُ عَلَى الْاَقْدَمِ اِلَى الْجَمَاعَةِ Cemaat namazlarına ayaqlan getmək, piyada getmək. وَاِسْبَغُ الْوُضُ Dəst namazı tam bir şəkildə almaq. اِسْبَغُ الْوُضُ فِي الْمَكَارِ Yəni, sevmədiyi, məsəl üçün soyuqdur, amma ona baxmayaraq insan nəyir? Dəst namazını tam bir şəkildə alır. Yəni, xoşlamadığı halda belə, yəni, hava şəraiti ilə məsələ bağlı, dəst namazını tam alır. Deyir, kim bunları edərsə, mənim hansı əməllər idi, məsciddə, namazlardan sonra məsciddə qalmaq, ayaqla məsciddə cəmaat namazlarına getmək və hətta hava şəraiti və s. pis olsa belə dəst namazı tam almaq. Kim bunları edərsə xeyir içərisində yaşayar, xeyir içərisində ölər və anasından doğulduğu kimi olar. Tərtəmiz, yəni günahlarından tərtəmiz təmizlənmiş olar. Şeyx Albani səhiləşdirib bu hədisi. Kimdir bunları edərsə xeyir içərisində yaşayar, yəni xeyir əhlindən olar. Xeyr içəsində yaşayan xeyr əhlindən olar. Bax, deyir, şeyx deyir ki, bax, gör, biz nə qədər xeyirləri itiririk. Burada şeyx nəsiyyət edir, deyir ki, bax, gör, biz nə qədər xeyirlərdən məhrumuq. İtiririk. Kim bizdən deyir, kim deyir namazı qılandan sonra məscidlərdə deyir durmağa hərislik göstərir. Məscidlərdə durub digər namazı gözləyir və yaxud da ki, namaz bitəndən sonra dərhal çıxmır, yəni gözləyirməyən bir müddət. Subhanallah deyir. İmam deyir, salam verən kimi sanki deyir, köz üstündə dayanmış kimi hər kəs deyir, hərəkət edir. Heç kim deyir, yəni əksəriyyətdən danışlar ki, əksəriyyət dərhal namazı, məscidi tərk edir. Ən yaxşı halda sadəcə namazın zikirlərini edənə kimi deyir, dururuq. Namazın zikirlərini edənə kimi dururuq. Hətta o zikirlər də deyir, tez bir şəkildə edirik, tələsə-tələsə. Və sonra deyir, gedir. Deyir, ola bilər, deyir. İnsan, deyir, hər hansı bir ehtiyacı olar, tələsdiyi bir yer olar. Bu başqa məsələ. Amma, deyir, bugün bizim, deyir, çoxumuz elə bir hala gəlmişik ki, məscidlərdə az bir müddət qalırıq. Məscidlərdə az bir müddət qalırıq. Yəni, namaz üçün gedəndə namazı qıldıq, dərhal, deyir, məscidləri tərk edirik. Amma, əksinə nədir? Məscidlərdə qalmaq, Allahı zikr etmək, məscidlərdə namazlardan sonra da oturmaq, digər namazı gözləmək, məsələn, bu deyir, xeyir əhlinin əlamətidir. Görürsən mi, orada deyir ki, məsciddə qalmaq
Kəffarədir. Düzdür, namazdan sonra. Sonra axırda nə deyir? Kim deyir bunu edərsə xeyir içində yaşar, xeyir içində ölər. Yəni nədir bu xeyir əlamətidir? Xeyir əhlinin əlamətidir. Xeyir içərisində olmağın əlamətidir. Və həmçinin gözəl sonluğun əlamətidir. Səbəbidir. Gözəl sonluq istəyirik də biz hamımız. Və görürsən deyir ki, xeyir üzərə yaşayar, xeyir üzərə də ölər. Bax. Sonluğa da işarə verir. Yəni xeyir içərisində ölər. Sonluğu da gözəl olar yəni. Çünki deyir Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, "Və mətə bi xeyrin." Xeyir içərisində ölər. "Ayşə bi xeyrin." Xeyir içərisində yaşayar. "Və mətə bi xeyrin." Və xeyir içərisində ölər. Həm sənin həyatın gözəlləşir, həm də sonluğun gözəlləşir. Baxırsan ki, amma yəni həmin o kəffarələr də nədir? Həmin o əməllər elə də belə də çətin əməllər deyil. Namazdan sonra məsciddə gözləmək, ayaqla cəmaat namazlarına getmək və dəst namazı gözəlləşdirmək. Tam bir şəkildə almaq yəni. Yəni bunlar da deyir, ona dəlalət edir ki, bu şeylərin kəffarə olması, yəni salih əməllər, ümumən salih əməllər nədir? Pis əməlləri silir aparır. Pis əməlləri silir aparır. Buna görə də ümumən bunlar nədir? Kəffarət adlanır. Mükəffirat. Yəni, insanın pisliklərini silib aparanlar. Birinci qeyd elədiklərimiz xüsusi müəyyən səbəblərə bağlıydı. Həccin bəzi qadağalarını eləyən və ya vaciblərini tərk eləyən və ya Ramazanda müəyyən bir qadağanı eləyən düzdür. Konkret onun üçün müəyyən kəffarə var idi. Amma burada isə ümumidir. Ümumidir və bunların içərisində nədir? Salih əməlləri zikr edir. Deyir ki, fitnətü raculu fi əhlihi və malihi və valədihi, yəni kişinin fitnəsi ailəsində, malında və övladında. Bu sözə gəldikdə deyir, nə deyir? O deyir, insanın deyir, ailəsində, malında, övladında düşdüyü fitnə nədir ki deyir? Alimlər deyir ki, insan deyir, məsəl üçün deyir, ailəsinə görə və övladına görə və malına görə deyir, diqqətini deyir, dağıda bilər. Məsələn, onunla olan o əylənməsi və ya məsələn, o malın, məsəl üçün deyək ki, onu cəzb eləməsi və s. məşğul eləməsi onu əsas məqsədlərdən yayındıra bilər. Və yaxud da ki, böyük günahlar istisna hər hansı bir kiçik günahları etməyinə səbəb ola bilər. Həmən malı, övladı və ya ailəsi. Ona görə deyir, alimlər deyir ki, ola bilər ki, insan uşağında fitnəyə düşər və yaxud da ki, yəni övladında fitnəyə düşər və övladının səbəbi ilə fitnəyə düşə bilər və yaxud da ki, övladından doğan bir fitnəyə düşə bilər. Bunu necə başa düşürük? Məsəl üçün deyir ki, məsələn, övladına görə deyir, fitnəyə düşür, məsələn, hər hansı bir vacib olan bir şeyi övladına görə tərk eləyir. Vacib olan hər hansı bir şey övladına görə tərk eləyir və yaxud da ki, haram olan bir şey deyir, eləyir övladına görə. Deyir, biz nə qədər deyir, insanlar tanıyırıq ki, deyir, ömrü boyu şəkil çəkdirmir, deyir. Ömrü boyu şəkildən uzaqdır, şəkil çəkdirməkdən uzaqdır. Nə çəkmir, nə çəkdirmir. Amma o vaxt ki, deyir, Allah ona övlad verir, övladla ruziləndirir. Başlayır, deyir, uşağın şəkilini çəkməyə. Telefonunda, deyir, saxlayır. Uşağın şəkilini çəkməyə. Müasir şeyxdir, müasir faydalar gətirir. Görürsünüz, Allahın bərk. Baxmayaraq ki, deyir, ömrü boyu çəkmir. Həmişə qadağan eləyir, özünü də çəkindirir. Nə özü çəkmir, nə də çəkdirmir. Amma övladı olanda başlayır övladının şəkillərini çəkməyə. Şəkilini telefonda saxlayır. Və bu, deyir, neçə dənə, deyir, bu cür, deyir, xeyir əhli insanlar tanıyırıq ki, şeyxin özü tanıdığı insanlardan danışır ki, yəni onun deyir, bir dənə də şəkili yoxdur, ancaq zəruri şəkillər. Zəruri şəkillər də məsələn sənət üçün və s. belə şəkillər var. Amma deyir, övladı ondan sonra övladın da şəkilini çəkir, özün də şəkilini çəkir, doldurur şəkillərlə. Bu nədir? Övladının vasitəsi ilə nə olur? Bu adam fitnəyə düşür. O, bu hədisi məsəl üçün bura tətbiq eləyəndə görürsən ki, burada bu adam, bu cür insan övladının səbəbi ilə nə olur? Fitnəyə düşür. Və yaxud da ki, deyir, övladının özündə deyir, fitnəyə düşə bilər. O da nədir? Məsələn, deyir, Allah qorusun, tutaq ki, deyir, uşaq hər hansı bir pis əxlaqlara deyir, quruşanır.
pis əxlaqlara qurşanır, hər hansı bir pozulur onun əxlaqı və s. Artıq o uşaq onun üçün bir fitnə olur, yəni bir şər olur valideyn üçün. Və yaxud da övladı tərəfindən bir fitnəyə sürüklənir. O da deyir, məsəl üçün, nətər olur? Məsələn, uşaq hər hansı bir azğın bir yola gedir, hər hansı bir bidətə və s. Ata deyir, tutaq ki, əvvəldən salamat əqidəlidir. Salamat əqidəli, salamat mənhəcli, doğru yol üzərə. Uşaq deyir, gedir, hər hansı bir doğru istiqamətdən kənar bir fikirlərə, bidətlərə və s. düşür və atasını da arxası ilə çəkir. Atasını da nə edir? Öz arxası ilə çəkir və həmən o özü düşdüyü fitnəyə salır. Deməli, nədir? Burada uşağın səbəbi ilə sən fitnəyə düşə bilərsən və uşağın özü sənin üçün bir fitnə ola bilər, əxlaqının pozulması və s. səbəblərə görə və yaxud da ki, sən doğru yolda olduğun halda uşaq səni nə edir? Övlad böyüyür səni, həmən o haqq yoldan azdırır. Yəni, bu da nədir? Uşağın övlad, yəni insanın övlad tərəfindən fitnəyə düşməsinə şeydir, misallar. Və yaxud da ki, deyir, insan qonşusuna görə, hədisdə ikinci ləfzdə qonşu da gəlir axı, qonşusuna görə də deyir, şərə düşə bilər, fitnəyə düşə bilər. Və bu da deyir, bir çox şeylər olur, deyir. Bir çox səbəb. Məsələn, həsəd ola bilər. Qonşudur, qonşu həsəd eləyir. Hər hansı bir şeyinə görə, özündən üstün olduğuna görə gözü götürmür, həsəd eləyir. Və yaxud da ki, deyir, ümumi hüquqların üst-üstə düşməsi. Məsəl üçün, maşın park eləməyə yer. Məsələn, bir dənə kölgə var, iki dənə maşın var. Bu qonşunun da maşını var, o qonşunun maşını var. Bu deyir, mən saxlayacam orada, o deyir, mən saxlayacam orada. Və yaxud da ki, digər məsələlər, bax, bu cür. Hansı ki, qonşular arasında fitnəyə səbəb ola bilər. Yəni, bu həqiqətən nədir? Bir insanın fitnəyə düşmə səbəblərindəndir, qardaşlar. Sən qonşu tərəfindən də fitnəyə düşə bilir. Və yaxud da, məsəl üçün, deyək ki, ortalıqda bir dənə meyvə ağacı var. Bu deyir mənimdir, o deyir mənimdir. Bu deyir mən yığacam, o deyir mən yığacam. Bu deyir sən çox yığdın, mən az yığdım. Bu deyir mən az yığdım, sən çox yığdın və s. Şəhərlərdə azdır səbəblər. Yəni, amma rayon yerində, kənd yerində bu səbəblər daha da çoxalır. Deməli, nədir? İnsan qonşu tərəfindən də şərrə düşə bilər, hansı bir xətaya düşə bilər. Bunların da nədir, qardaşlar? Silən bu fitnələri, bu şərləri, insanın düşdüyü bu xətaları silən nə var? Namaz, oruç, yaxşılığa əmr etmək, pislikdən çəkinmək deyib bunları silir. Subhanallah. Bugünlük bununla kifayətlənirik. Uca Allahdan deyirəm ki, bizə işli faydan adı etsin. Allah subhanahu wa ta'ala bizləri xətalara düşməkdən qorusun. Düşdükdə də salih əməllər edib, tövbə edib, istiğfar edib, bunlardan qurtulmağı bizə nəsib etsin. Və bizi xeyr üzərində yaşayıb, xeyr üzərində ölməyi bizlərə nəsib etsin. Subhanəkə Allahümə həmdik və əşhədü ən lə iləhə illə əntə. Əstəğfirukə və ətubu iləyk.